Səfərbərlik və hərbi xidmətə çağırish üzrə Dövlət Xidmətinin rəisi Şamaxıda vətəndaşları qəbul edib. Səfərbərlik və hərbi xidmətə çağırish üzrə Dövlət Xidmətinin rəisi Mürsəl İbrahimov iyulun 21-də Şamaxı şəhərində yerləşən Yeni Azərbaycan Partiyasının inzibati binasında Şamaxı, Ağsu, İsmayıllı və Qobustan rayonlarından olan vətəndaşları qəbul edib. Qəbuldan əvvəl Ümummilli Lider Heydər Əliyevin abidəsi ziyarət edilərək önünə gül dəstəsi qoyulub, əziz xatirəsi ehtiramla yad edilib. Qəbulda 12 vətəndaşın müraciət dinlənilə. Vətəndaşlar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin də həqiqi hərbi xidmətə və ya işə qəbul, vətən müharibəsində iştirakə görə təltif olunma, şəhid və şəhid ailəsi statusunun verilməsi, müharibə veteranı adı və bəsikatəsinin verilməsi, müddətli həqiqi hərbi xidmətə cəlb olunma və digər məsələlərlə bağlı müraciət ediblər. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi Mürsəl İbrahimov qəbul zamanı hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli təyinlənməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllinə tapıb qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Səfərblik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin səlahiyyətlərinə aid olmayan müraciətlər aidiyyəti qurumlara çatdırılması üçün qeydiyyatı alınıb. Qəbulda iştirak edən vətəndaşlar göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlhaməliyevə minnətdarlığını bildirib. Qeyd edək ki, qəbul Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin tapşırığına və mərkəzi icra hakimiyyəti orqanlarının, digər qurumların rəhbərlərinin 2023-cü ilin iyul ayında şəhər və rayonlarda vətəndaşların qəbula cədvəlinə uyğun olaraq keçirilib. Vətəndaşların bölgələrdə qəbul edilməsi, müraciətlərin daha operativ baxılmasına, onların hərli istiqamətində optimal qərarların verilməsinə və vətəndaş məmnunluğunun artırılmasına xidmət edir. Şəhid ailələrinə göstərilən qayğı ilə dövlətimiz onun başçısına Ali Başqanmdan sonra prezident təminatlarımız bildirdi. Şahid ailələri adından. Bu günləri Şamaxıda e, Respublikanın səfərbərlik idarəsinin rəisi tərəfindən qəbul olundu. Şahid ailələrinin təkliflərini, xahişlərini yerin yetirdilər. Bu görülən işlərə görə bir daha Respublika rəhbərliyinə və Hərbi Səfərbərlik İdarəsinə öz minnətimi bildirirəm. Qəbul çox yaxşı keçdi, çox gözəl keçdi. Mən qardaşım şəhdəyinə bağlı müraciət etdim. Çox sağ olsunlar. Mükəmməl qarşıladılar. Ajentor bəndərə göndərildi. Şamaxı Rafiq Həsənov və Cüməlikovun Gərgəyüm -Gün, Gün TV